Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bugün Yeni Azərbaycan Partiyasının növbədən kənar 7-ci qurultayı keçirilib. Prezident İlham Əliyev də qurultayda onlayn formatda iştirak edib və video formatda çıxış edib. Qurultayda ötən dövrün hesabatları dinlənilib, partiyanın rəhbər strukturları yenidən formalaşdırılıb. Qurultayda YAP idarə heyəti formalaşıb, partiyanın siyasi şurası ləğv edilib. Həmçinin prezident aparatının sabiq şöbə müdürü, prezident yanında Dövlət İdarəçiliyi Akademiyasında kafedra müdürü Əli Həsənov Yeni Azərbaycan Partiyasının İdarə heyətindən kənarlaşdırılıb. Həmçinin sabiq baş nazirin müavini Əli Həsənov, deputat Siyavuş Novruzov, Acıbala Abutalıbov, Abil Məhərrəmov, Kərim Kərimov, Arif Rəhimzadə, Nurlana Əliyeva, Vagif Əliyev, Yusif Ümbətov, Nizami Xudiyev də idarə heyətindən uzaqlaşdırılıb. Partiyanın yeni idarə heyəti formalaşıb. Deputatlardan Cavid Osmanov, Tahir Mirkişili, Azər Badamov, Elşad Mirbəşir, Kemal Cəfərov, Ramin Məmmədov, Şahin İsmailov, Sadiq Qurbanov yeni idarə heyətində yer alıblar. Əvvəlki 20 nəfərli idarə heyətindən yeni tərkibdə Bahar Muradova, Əli Əhmədov, Mixail Zabelin, Vasif Talıbov yenidən yer alıb. Eyni zamanda ləğv edilən siyasi şuranın üzvü olmuş AMEA prezidenti Ramiz Mehdiyev partiyanın yeni qərarına əsasən Veteranlar Şurasının üzvü seçilib. Şuraya 35 nəfər üzv seçilib. Sədr isə qocaman yapçı Arif Rəhimzadə olub. Əvvəlki idarə heyətindən və siyasi şuradan uzaqlaşdırılan yaşlı yapçılar Veteranlar Şurasında cəmlənib. Qurumun siyasi şurası buraxılıb və yeni nəzarət təftiş komissiyası yaradılıb. Komissiyanın tərkibi 13 nəfərdən ibarətdir. Yeni Azərbaycan Partiyasının yeni nizamnaməsinə uyğun olaraq partiyanın sədri İlham Əliyev bir neçə təyinat həyata keçirib. Dövlət başçısının sərəncamı ilə Mehriban Əliyeva partiya sədrinin birinci müavini, Əli Əhmədov partiya sədrinin müavini, Tahir Budaqov partiya sədrinin müavini, mərkəzi aparatın rəhbəri təyin edilib. Qeyd edək ki, yeni struktur islahatlarına əsasən YAP-da icra katibliyi mərkəzi aparatla əvəzlənib. YAP-ın icra katibi Əli Əhmədovun yerinə həmin səlahiyyətləri Tahir Budaqov həyata keçirəcək. Bugün İstanbul Ədalət Sarayında FETÖ terror təşkilatına üzv olmaqda ittiham edilən Azərbaycanlı iş adamı Mübariz Mənsumovun məhkəməsi keçirilib. Məhkəmə prosesində şahidlər dindirilib, daha sonra Mənsumova söz verilib. O ifadəsində ona qarşı irəli sürülən ittihamları qəbul etməyərək bəraətini istəyib. Nə FETÖ köpəklərinə bir qəpi verdim, nə də vermərəm. Tam əksinə, yalnız dövlətimizə yardım etdim. Mən bəraət istəyirəm. Mübariz Mənsumov ilk gündən ittihamları rədd edib və bu işin ona qarşı əvvəlcədən planlaşdırılmış qurğu olduğunu bildirib. İş adamı həbsdə olduğu müddətdə də dəfələrlə bildirib ki, onun FETÖ terror təşkilatı ilə heç vaxt əlaqəsi olmayıb. Mübariz Mənsumov onu da vurğulayıb ki, özü və rəhbərlik etdiyi Palmali şirkəti hər zaman Azərbaycanın və Türkiyənin dövlətçiliyini dəstəkləyib və dəstəkləyəcək. Bildirək ki, İstanbul Məhkəməsi onun barəsində seçilmiş həbs qəti imkan tədbirini ev dustaqlığı ilə əvəz edib. Qərar İstanbul Cumhuriyyət Prokurorluğunun vəsatəti əsasında çıxarılıb. Məhkəmə hökmünə əsasən ötən ilin mart ayında FETÖ ilə bağlı başlanan cinayət işinin istintaqı ilə əlaqədar həbs edilən Mübariz Mənsumova 5 il azadlıqdan məhrum etmə cəzası verilib və cəzası şərti hesab edilib. Bundan başqa onun ölkədən çıxışına qadağa qoyulub. Vəkil Şəhla Hümbətova vəkillər kollegiyasından uzaqlaşdırılıb. Bu haqda onun vəkili Elçin Sadıqov məlumat verib. Bakı İnzibati Məhkəməsi martın 5-də vəkillər kollegiyasının Şəhla Hümbətovanın vəkilliyinə xitam verilməsi ilə bağlı iddiasını təmin edib və qərar hakim Aytən Noruzadənin sədrliyi ilə keçirilən iclasda qəbul olunub. Kollegiya məhkəməyə müraciətində bildirib ki, Şəhla Hümbətova 6 aydan çoxdur ki, üzvü haqqını ödəməyib. Buna görə də vəkillər kollegiyasındakı fəaliyyətinin dayandırılmasını istəyir. Şəhla Hümbətova isə qərarın ədalətsiz verildiyini bildirib. 2019-cu ilin noyabrında Vəkillər Kollegiyası rəyasət heyəti mənim kollegiyadan çıxarılmağımla bağlı qərar çıxardı. Buna əsas kimi mənim 8 ay üzvlük haqqı ödəmədiyimi və məhkəməyə saxta sənəd təqdim etməyimi göstərdilər. Sənədin saxta olmaması ilə bağlı məndə prokurorluğun qərarı var. Kollegiya prokurorluğa məsələ ilə bağlı araşdırma apararaq cinayət işi açmaq üçün müraciət etmişdi. Prokurorluq isə cinayət tərkibi olmadığı üçün müraciət
rədd etdi. Buna baxmayaraq, məhkəmədə saxta sənəd təqdim etdiyimlə bağlı qərar qəbul olunub. Bildirək ki, Azərbaycanda son illər bir neçə vəkil kollegiyadan uzaqlaşdırılıb. Onlar da Şəhlə Hümbətova kimi hüquq müdafiəçilərinin siyasi məhbus saydığı şəxslərin hüquqlarını və ya siyasi iş kimi tanınan məhkəmə proseslərinə çıxırdılar. Həmin vəkillər də qərarın siyasi olduğunu söyləyərək fəaliyyətləri ilə əlaqələndiriblər. Bugün Şirvan Apellyasiya Məhkəməsində müharibədən əvvəl oğurluqda təqsirləndirilən Qazi Aydın Ağazadənin məhkəmə qərarından dövlət ittihamçısı tərəfindən verilən apellyasiya prosesinə baxılıb. Hakim Rafiq Cəfərovun sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərarı əsasən prokurorun apellyasiya prosesi təmin edilib və Cəlilabad rayon sakini Ağazadə Aydın Nəboğlu azadlığa buraxılıb. Bildirək ki, Cəlilabad rayon məhkəməsinin 2 fevral 2021-ci il tarixli hökmü ilə Aydın Ağazadə Cinayət Məcəlləsinin 234.2 satış məqsədi ilə narkotik maddələri daşıma, 177.2.1 oğurluq, qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən törədildikdə və 177.2.3 oğurluq yaşayış sahəsinə qanunsuz daxil olmaqla törədildikdə maddələri ilə təqsirləndirilərək 4 il 3 ay müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilmişdi. Türkiyənin Bitlis əyalətinin Tatvan rayonunda ötən gün hərbi helikopterin qəzaya uğramasına hava şəraitinin qısa zamanda kəskin dəyişməsinin səbəb olduğu ehtimal edilir. Kanal 13 Anadolu Agentliyinə istinadən xəbər verir ki, bu barədə Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar bildirib. O qeyd edib ki, ilkin məlumatlara və şahidlərin ifadələrinə əsasən qəzanın sürətlə dəyişən hava şəraiti səbəbindən baş verdiyi güman olunur. Bununla belə hadisənin dəqiq səbəbi ətraflı araşdırma nəticəsində müəyyən ediləcək. Qəza ilə bağlı araşdırmalar bugün başlayacaq. Hadisə nəticəsində 11 hərbçinin şəhid olduğunu, daha 2 nəfərin yaralandığını bildirən Hulusi Akar qeyd edib ki, xəsarət alanlar xəstəxanaya yerləşdirilib. Yaralıların müalicəsi davam etdirilir, vəziyyətləri yaxşıdır. Hulusi Akar qəzada həlak olanlara rəhmət, ailələrinə səbir diləyib, yaralıların tezliklə sağalmalarını arzulayıb. Qeyd edək ki, həlak olanlar arasında Türkiyə ordusunun 8-ci korpusunun komandiri general Osman Erbaş da var. Hadisə martın 4-də Türkiyə quru qoşunlarına məxsus hərbi helikopter Bingöl'dən Tatvan'a uçuş həyata keçirən zaman baş verib. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.